Kanalımıza xoş gəlmisiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Azərbaycanda minimum əmək haqqının artırılması ilə bağlı təkliflər hazırlanır. Bu, biznes mühiti və beynəlxalq reytinqlər üzrə Komissiyanın Əmək Bazarı İşçi Qrupunun 2024-cü il üzrə fəaliyyət planı əndə öz əksini tapıb. Sənəddə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə bu il noyabrın 1-dək minimum əmək haqqının artırılması ilə bağlı təklifləri hazırlayaraq aidiyyəti üzrə təqdim etməsi tapşırılıb. Ölkədə minimum əmək haqqının artırılması son zamanlar ən çox müzakirə olunan mövzulardan biridir. Minimum əmək haqqı sonuncu dəfə 2023-cü ilin yanvar ayında artırılaraq 345 manat olub. Nəzərə almalıyıq ki, son 5 ildə minimum əmək haqqı təxminən 2,7 dəfə artırılaraq 345 manata qədər yüksəlib.